Hörmətli izləyicilərimiz, xəbərə keçməzdən əvvəl xahiş edirik videonu bəyənib kanala abunə olun ki, bundan sonra paylaşacağımız xəbərlərdən agah olasınız. Hamınıza təşəkkürümüzü bildiririk. Xuda vəndiyaləm kömək olsun, cəmaatın uşaq pulunu versinlər. Ən böyük iş uşaq pulu məsələsidir. Bunu həll etsələr Azərbaycan xalqı rahatlayar. Bu sözləri millət vəkili Aqil Abbas Astar YouTube kanalına müsahibəsində deyib. Deputat uşaq pulunun miqdarı ilə bağlı suallara da aydınlıq gətirib. Uşaq pulu ilə bir miqdarda verilməlidir ki, heç olmasa uşağın yeməyinə çatsın. Bu pul şəklində kartla verilməlidir. Hamının arzusudur ki, uşaq pulu verilsin. Yəqin, dövlət bu məsələni həll edəcək.